Mərkəzinin coğrafiya müəllimi Əxtər Novruzova. Bugün biz sizinlə abituriyentlərin əziyyət çəkdiyi mövzu olan saat qurşaqları mövzusundan bir məsələnin izahına baxacağıq. Gəlin baxaq. Sualda deyir ki, 30 dərəcə şərq uzunluğunda yerli vaxtla saat 20:00 və çərşənbə axşamıdır. Bu zaman 105 dərəcəli şərq uzunluğunda həftənin hansı günü və saat neçə olacaq? Biz əvvəlcə baxmalıyıq ki, 30 dərəcə şərq uzunluğu və 105 dərəcə şərq uzunluğu arasında nə qədər dərəcə fərqi var. Deməli, 30 dərəcəli şərq uzunluğu və 105 dərəcəli şərq uzunluğu. Bunların arasında neçə dərəcə fərq var? Buna baxmalıyıq. Deməli, 105 çıxılsın 30. Tapdım ki, həmin məntəqələr arasında 75 dərəcəli zaman fərqi var. Biz bilməliyik ki, yer kürəsi öz oxu ətrafında hər 1 dərəcəli 4 dəqiqə zaman müddətinə fırlanır. Deməli, 75 dərəcəli neçə dəqiqə olduğunu tapmaq üçün 75-i vururam 4-ə və bu eləyəcək 300 dəqiqə. Deməli, bu məntəqələr arasında 300 dəqiqə zaman fərqi var. Bəs 300 dəqiqə neçə saatdır? Əgər 1 saat 60 dəqiqədirsə, o zaman deməli 300 dəqiqə neçə saatdır? Buradan tapıram ki, 5 saat. Bu məntəqələr arasında 5 saat zaman fərqi var. Və mənə deyir ki, 30 şərq uzunluğunda saat 20:00-dır. 20:00-dır. Biz bilməliyik ki, hər şərqdəki məntəqə saat baxımından özündən soldakı məntəqədən, yəni özündən qərbdəki məntəqədən saat baxımından irəlidədir. Deməli, mən 20:00-ın üzərinə 5 saat əlavə eləməliyəm. 20:00 üstünə 5:00 gələndə cavab 25:00 edir. Bu da bəzən şagirdləri çaşdırır. 25:00 o deməkdir ki, 20:00-ın üstünə 4 saat gələndə saat 24:00 edir. Yəni gecə saat 00:00 və 1 saat da ondan daha artıq zaman keçmişdir. Deməli, həmin məntəqədə 25:00, yəni o deməkdir ki, 00:00 gecədən 1 saat keçir. Həmin məntəqədə saat gecə 1:00-dır. Gecə 1:00-dır. Bunu tapdım sana. Sonra deyir ki, 30 şərq uzunluğunda çərşənbə axşamıdır. Yəni, çərşənbə axşamı. Yəni, ikinci gündür. Və mənim tarixim saat gecə 12:00 keçəndən sonra bir gün irəli getdiyinə görə artıq 105 şərq uzunluğunda gecə saat 1:00 və həftənin 3-cü günü, yəni çərşənbə olacaq. Çərşənbə saat